pandemiyadan sonra neler olacak? Mən əminəm ki, bu sual yalnız biznesmenləri, iş adamlarını deyil, bir çox peşə sahiblərini və yaxud hamımızı düşündürən mövzudur. Həqiqətən də pandemiyadan sonra mən əminəm ki, cəmiyyətimizdə, dünyada, insanların dəyərlərində bir çox şeylər dəyişəcək. Bu haqda bir neçə fikirlərimi sizinlə bölüşmək istəyirəm. Bu əlbəttə çox geniş mövzudur. Mən silsilə bir neçə videolar çəkəcəm, amma ilk öncə istəyirəm ki, əyləncə sektorundan danışam. Daha konkret desək, musiqidən danışam. Mən çox sevirəm ki, riyaziyyatda bir metod var. Buna ekstrapolyasiya deyirlər, riyazi modelləşdirmədə də. Yəni, sən keçmişi təhlil edirsən, keçmişdəki hansısa bir faktoru götürürsən və o faktorun əsasında gələcəyə doğru proqnoz verirsən. Bunu biz belə təhlil etsək, görərik ki, dünyada bizə yaxın olan iki dənə pandemiya olubdur. Biri olubdur 1918-20-ci illərdə çox bu İspanka qripi, bu indiki pandemiyaya çox bənzər olubdur. Çünki həmən dövrdə də dünya iqtisadiyyatı indiki qədər əziyyət çəkibdir. İkinci pandemiya 50-ci illərdə olubdur, qrip 50-ci illərin sonunda. Bu qrip olubdur, demək olar ki, hiss edilməyibdir. Çünki qrip pandemiyasına görə düzdür. Ölənlər olubdur koronavirus qədər. Ancaq heç bir belə deyək, karantin tədbirləri atılmayıbdır. Deməli, İspankada, o ağır pandemiyada 3 il həqiqətən də dünya sirkələnibdir və insanlar çoxlu məhrumiyyətlər yaşayıblar və bu məhrumiyyətlərdən sonra 1920-ci ildə pandemiya bitdikdən sonra dünya musiqi janrında caz deyilən bir növ çox inkişaf etməyə başlayıbdır. Biz bilirik ki, caz 1910-cu illərdən formalaşıbdır, amma əslində cazın inkişafı, cazın hərəkət verici istiqamətləri məhz sizə dediyim kimi də bu caz başlayıbdır 20-ci illərdə. Niyə görə? Çünki pandemiyadan sonra gecə klubları, barlar güclü bir açılmağa başlayıbdır, insanlar əyləncə axtarıblar və caz onlara yeni musiqi atmosferi veribdir. Mən əminəm ki, Bu koronavirustan sonra da, yəqin ki, bu təsadüf eləyəcəkdir 2021-ci ilin sonları, 22-ci il 2022-də son dərəcə yeni musiqi janrları, musiqi istiqamətləri formalaşacaqdır. Sizi bilmirəm, şəxsən mənim özüm əvvəlki musiqiləri o qədər həvəslə dinləmirəm. Mən əvvəllər Rəşid Behbudovları, Şofiyyət Ələbbiyarovları, Akif İslamzadələri çox sevirdim. Ancaq bu günlərim istəyirəm ki, daha qısa janrlı, şərt istəyirəm musiqi 1.5 dəqiqədən çox olmasın, 2 dəqiqədən çox çəkməsin. İkinci musiqiyə keçmək istəyirəm, çünki 1-4-5 dəqiqəlik musiqi şəxsən məni yorur. Bu nə deməkdir? Bu o deməkdir ki, bilirsiniz ki, musiqi janrı əyləncə və yaxud başqa istiqamətlərlə çox birləşibdir. Azərbaycanda da yeni toy sənayesi yaranır. Əmin edirəm ki, bu yeni toy sənayesi Azərbaycan biznesinə koronavirus qədər təsir edəcəkdir. Yəni, biznes dəyişəcək. Biznes modellər bir çox sahələrdə dəyişəcəkdir. Toy Azərbaycanda bir sənayedir və məncə koronavirustan sonra, pandemiyadan sonra toylar da əvvəlki ap-havada olmayacaqlar. Yeni toy dəbi gələcəkdir və yeni toy dəbi özündə yeni musiqi janrını formalaşdıracaqdır. Bir sözlə, koronavirus pandemiyadan sonraki həyata hazırlaşmaq lazımdır. Bir sözlə, pandemiyadan sonraki dünya bizə yeni-yeni sahələr, sənayelər, müştəri davranışları gətirəcəkdir. Sizinlə söhbət eləmək çox xoşdur. Koronavirustan qorunmaq şərti ilə öz biznesinizi post-koronavirus dövründə hazırlayın.